Möhtərəm müsəlmanlar, ən birinci təqvalı olmanızı çağırıram. Və maddi məsələlərdən də biri hər bir müsəlman üçün, o da Peyğəmbər sallallahu əleyhi və səlləm sevgisidir. Peyğəmbər sallallahu əleyhi və səlləm sevmək, əqidədə mühüm yeri var. Və Peyğəmbər sallallahu əleyhi və səlləm sevmək, Allahdan sonra hamısından çox olmalıdır. Hətta öz nəfsindən də çox. Necə Ömər ibn Xattab bir gün Rasul sallallahu aleyhi ve sellem deyir ki, ya Rasulallah, özündən başqa səni hamısından çox istəyirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem Ömər ibn Xattab dedi ki, Ömər ibn Xattaba, ya Ömər, hətta özündən də çox. Dedi, ya Rasulallah, hətta özündən də çox. O onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sevgisində qayda necə olmalıdır. Hamısından çox olmalıdır. Baba ki, bu sevgi şəriət çərçivəsində olmalıdır. Şəriət dediyi miqdarda, şəriət dediyi kimi, o sevgi gəri səni dində olmayan bir şeylərə gəri gətirib çıxarmasın. Çünki bilmək lazımdır ki, Allah və Rasuluna yaxınlaşmaq ancaq iki şeylə olur, iki şərtlə. O da ən birinci, ixlas olmalıdır, əməlin xalis Allah üçün olmalıdır və sonra bu əməlin Peyğəmbər sallallahu aleyhi ve sellem necə eləyib, o cür olmalıdır. Yoxsa sənin ibadətlərin hamısı batildir. İbadətlərin əgər istəyirsən, qəbul olsun, bu şərtləri geri çalışırsan ki, bu şərtlər o ibadətdə ola. Və ibadət həmçinin bilmək lazımdır ki, tövqifidir. Yəni, əslində ibadət qadağandır. Hətta, yəni əgər sən ibadət eləmək istəyirsənsə, dəlinlə olmalıdır. Özündən, yəni çıxatsın ibadət, bu qadağandır. İbadət gəlir dəlilə əsaslanmalıdır. Amma adətlərdə isə əksinədir. Adətlərdə genişlik də azadlıqdır. Bir dənə dəlil varsa ki, qadağan etmək, onda ancaq qadağan olmalıdır. Amma belə azadlıqdır. Amma ibadətlərdə əksinədir. İbadətlərdə sən özünə heç deyə bilməzsən. Gəlir, dəlil nə eləməlisən? Kimsə gəlib heç nədən bir ibadət çıxatsa özündən, bu İslamla heç bir bunun əlaqəsi yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm sevmək müminin sifətlərindəndir. Və hamısından çox sevmək. Çünki Rasul sallallahu əleyhi və səlləm fikir verəndə bütün peyğəmbərlər peyğəmbərimizi sallallahu əleyhi və səlləmi müjdələyib. Bu İbrahim və İsa, hətta anası yuxuda görür ki, onlar olan uşaq nur saçır, hətta Şamın binaları, Şamın evləri görsənir onun işığından, nurundan. Lakin fikir verir tarixə, o vaxt ki, Peyğəmbər sallallahu aleyhi ve sellem zamanəsindən uzaqlaşırıq, ona tutunmaqdan uzaqlaşırıq, artıq şeylər nə qədər çoxalıb. Bax Peyğəmbər sallallahu aleyhi ve sellem zamanəsinə, müsəlmanlar necə əsrdə idilər gözəl Peyğəmbər yanında sallallahu aleyhi ve sellem. Elə həyat idi ki, o, nə ondan qabaq, nə də ondan sonra elə həyat yox idi. Adillik, tövhid, insaf, bir-birlərinə sevgi, hörmət, izzət, qardaşlıq və kafirlərin də qəlbində qorxu. Bu izzətli vaxtında fikir ver, lakin o vaxt ki, müsəlmanlar ged-gedə bu Peyğəmbərin nurundan uzaqlaşmağa başladılar əslindən. Artıq dəyişilmək başladı. Artıq hər şey başladı artırmağa, təhrif olunmağa və kimi gəldi, dedi ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellem çox istəyirəm, mən belə eləyəcəm, onu daha çox öz sevgimi bildirim. Bəziləri isə qeyrətdilər cahilliklərindən və ya qəflətlərindən cürbəcür şeylər ixtira etdilər. Və bununla müsəlmanlara artıq zəifliyi baş verdi. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem sələfin yolunu uzaqlaşdırdılar. Bu məsələlərdən də biri mövlid keçirmək, Peyğəmbər sallallahu aleyhi ve sellem üçün ad günü keçirmək. Peyğəmbər sallallahu aleyhi ve sellem heç o ad günü keçirmir özünə. Həmçinin onu sevənlər, əməllərlə bunu göstərənlər, Abu Bakr, Ömər, Osman, Ali və onlar da heç biri ad günü keçirmir Peyğəmbər sallallahu aleyhi ve sellemə. Həmçinin hətta məhzəb alimləri, Abu Hanifə, Şafi, Malik, Şafi, Əhməd, onlar da heç biri mövlüddən heç nə danışmıyıblar.
Və işte tövsiyə edilməyib ilə ad günü keçirmək Rasulullah sallallahu aleyhi ve sellemə. Əslən, bunun tarixinə baxanda, bu 4-cü əsrin əvvəllərində meydana gəlir. Bu da Ubeydillərin vaxtında, Ubeydi hökumətinin vaxtında. Ubeydilər hansı ki özlərinə Fatimilər demişdi, özlərini nisbət eləmişdilər Əli bin Əbi Talibin övladlarına. Hətta dövlətlərinin adı Fatimilər dövləti qoymuşdular. Və bunlar, bunların vaxtında bu bidət çıxır. Yəni, Rasul sallallahu aleyhi ve sellemə güya ki, sevgi, amma əslində isə Ubeydilərin, Fatimilərin əsli isə Yahudi idi, Yahudi olur. O gətirir belə adəti salır müsəlmanlara. Öz dinlərindən və ya başqa dinlərdən. Ona görə İbn-i Kəsir rahiməhullah buyurur, deyir ki, Fatimilərin dövləti 280 il davam etdi. Onların vaxtında, olan dövlətinin hökümanlığı vaxtında İslam dövlətində çoxlu bidətlər və münkər şeylər çoxaldı. Ona görə məhsələ müsəlmanlar, biz bildik ki, bu söhbətdən artıq mövlidi heç də Peyğəmbər sahəsində nə edib, nə deyib, hətta nə sahabələr, nə dörd imamlar da eləməyib. O sadəcə sonralar çıxan şeylərdir, bidətdir, uydurmadır və hələ mövlüddə keçirilən şeylərdən danışmıram. Nələr baş verir, xüsusən də kimlər iştirak edib, fikirləyirsən cahilliklərinin nələr edirlər, şişirtməyindən sevgini, artıq ad gününə çevirirlər, o günü bayrama çevirirlər. Hansı ki, İslamda bayram ikidir ancaq. Bir Ramazan bayramı, bir də Qurban bayramı. Lakin bu da artıq bayram çıxıb artıq özlərindən. Və nə qədər münkər işlər görünür. Bəzi məclislərdə də qadınlarla kişilər bir otururlar. Bəzi məclislərdə rəqs edirlər, mahnı oxuyurlar. Hələm şişlərdən və şişdən danışıran Peyğəmbər sallallahu aleyhi ve sellemə kömək istəyirlər. O hətta çağırırlar. Hətta bəzən deyirlər, qapılar pəncərəni aç. Rasul sallallahu aleyhi ve sellem pusat girəcək içəri. İşığı söndürürlər. Güya ki, Peyğəmbər sallallahu aleyhi ve sellem gəlir bunun yanlarına. Bunlar hamısı xurafatdır və bidətdir, məlumatçılıqdır. Müsəlman gəlir belə şeylərə inanmaya və çalışmalıdır ki, belə şeylərə rəayət olur, etməyə. Fikir ver, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem hətta doğulan günü ixtilafdır. Hətta ayı ixtilafdır. Qaldı ki, hələn bunu günlə təyin edib artıq keçirmək. Həmçinin də İslam tarixində ad günü keçirmək olmayıb. Dinimizdə bu olmayıb. Çünki fikir versən müsəlman tarixinə, məsələn, əgər biri Məhərrəmin biri doğulubsa, bu şəmsi tarixi ilə hər il 10 gün geriyə qalır. Qəməri tarixi. Yəni sən əgər Məhərrəmin biri doğulmuşsansa, ola bilər yayda olsun, sonra bu məhərrəmin biri ola bilər qışa düşsün, sonra payıza düşsün, yaza düşsün. Yəni bir vaxtı qalmır. Ona görə sən sadəcə Allah Subhanahu taala bu ayları, bu illəri, bu günləri yaradıb ki, sadəcə hesablamaq üçün günləri, amma bunu qeyd eləmək və s. gəlmir dinimizdə. Həmçinin ən güclü dəlil də, Peyğəmbərimiz salsa eləməyib. İstəməyib bu barədə də, eləyin, tövsiyə eləməyib. Həmçinin sahabələr eləməyib. Hətta nə Əbu Hanifə, Malik, Şafi, Əhməd də onlar da eləməyib və heç tövsiyə də eləməyiblər. Allah Subhanahu taala buyurur: "Qul in kuntum tuhibbun Allah, fattabi'uni yuhibbukum Allah ve yaghfir lakum zunubakum vallahu ghafurur rahim." Əl-İmran surəsi 31-ci ayə. Allah Subhanahu taala buyurur ki, əgər siz Allahı sevirsinizsə, peyğəmbərimə tabe olun ki, Allah da sizi sevsin. Və sizin günahlarınızı bağışlasın. Allah günahları bağışlayan və rəhmlidir. Və ki, verirsən bu ayədə, əgər sən Allahı sevirsənsə, Peyğəmbərə tabi ol. Yəni, əsr sevgi, Peyğəmbər sevgisi, əsr sevgi Peyğəmbərə tabi olmaqla bildirirsən. Bidətlə yox. Sən əgər Peyğəmbər sevirsənsə, ona tabi ol. Amma özündən ixtira olunmuş əməllər və ya kimlərsə ixtira etmiş əməllərlə etsən, bu sevgi sayılmır dinlə. Dinlə baxanda bu əslində günah sayılır. Ona görə sevgidə də qaydaya rəayət etmək lazımdır. Ona görə İmam Malik bir kişi gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm məscidində etikaf edəndə istəyir ki, Rasul sallallahu əleyhi və səlləm qəbrinə yaxın, daha doğrusu evinə yaxın yerdə bir etikaf eləsin. İmam Malik onu təhsir edir. Deyir ki, ehtiyatlı olan kişi, ehtiyatlı ol, qorxuram sənin üçün fitnəyə düşəsən. Çünki eşitdim ki, Allah Subhanahu taala eşitdim deyir
فَلْيَحْذَرِ الَّذ۪ينِ يُخَالِفُونَ عَنْ اَمْرِ اَنْ تُصِيبَهُمْ فِتْنَا اَوْ يُصِيبَهُمْ عَذَابٌ عَلِيمٌ Deyir ki Allah subhanahu teala'dan, Allah subhanahu teala deyir, onlar ki Allah'ın, Peygamberin emrine muhalif olurlar. Onlar korksunlar ki onların başına fitne gelsin veya ağrılı bir azab gelsin. Bak, İmam Malik ne deyir o adama? O alem neyse mevlüt keçirmek istemedi. Sadece istedi etikafı Peygamberin kabrine yakın veya evine yakın keçirsin. İmam Malik görürme ne deyir? Fitneden korumağı emridir. Ve hemçinin sahabeler görün neceydi. Eğer İmam Malik, İmam Şafii, İmam Ahmed böyleyse görün sahabeler neceydi. Sahabelerden heç biri Peygamber sallallahu aleyhi ve sellem için mevlüt keçirmeyip. Ama onların delili, delillerinden mevlüt getirenlerin delilleri çoktur. Çok da böyle zayıf delilleri var. Çok garibə delilleri. Ve bazıları istinad edirlər ki, gör ki Peygamber, bazıları istinad edirlər ki, Sahih hadisdə Peygamber sallallahu aleyhi ve sellem deyib ki, soruşanda ki, ikinci günü orucunu ne için tutursan, Peygamber sallallahu aleyhi ve sellem deyir ki, səbəblərindən biri deyir ki, daha doğrusu birinci günü orucunu ne için tutursan, Peygamber sallallahu aleyhi ve sellem deyir ki, o gün doğulmuşam. Bəzi sufilər dəli gətirirlər ki, deməli Peygamber sallallahu aleyhi ve sellem fikir verir, doğulan günü nə qeyd edilirdi, münasibətilə qeyd edilirdi neyse. Deməli, mövlüd keçirmək olar. Amma bu hədislə belə nəticə çıxamayı batildir. Çünki bu hədislə sahabələr belə nəticə çıxatmadılar. Nə də Əbanifə çıxatdı, nə Şafiq çıxatdı, nə Malik, nə Əhməd. Əksinə, Peyğəmbər s.ə.v. başqa hədislə bayrısı aydınlaşdırır. Deyir ki, mən birinci və dördüncü günlə oruç tuturam ki, o gün əməlləri mələklər qaldırır ona görə. Sadəcə qeyd edib o günü də lakin o günü qeyd eləməyib ki, qeyd eləsin ki, məhz ona görə eləyib. Sadəcə əsas məqsəd əməllərin qaldırmağına görə və həmçinin bilmək lazımdır ki, bunu nə sahabilər eləyib, nə də imamlar özləri ona görə çalışqilə belə məsələlərdən uzaq deyən. Bu sadəcə Ubeydilərin, Fatimlərin bidətidir. Və bəziləri gəlir gətirirlər ki, qul bi fadlillahi və bi rəhmətihi فبذلك فليفرحوا وهو خير مما يجمعون فبايان gətirirlər ki Allah Subhanahu taala fəzli ilə onun rəhməti ilə və o günü və ona görə sevinin və o sizin üçün ən xeyirlidir, nəcəmətiniz o ən xeyirlidir. Bəzə bayan gətirirlər ki sevinin və rəhməti ilə və Allah təala deyir ki peyğəmbər barədə ki peyğəmbərimiz bütün aləmlərə rəhmət olaraq göndərilir. Ona görə biz bu ayəyə əsas gətirib sevinirik. Bak, biz de sevinirik de mövlüt keçiririk. Bu da batildir. Çünkü bunu mövlüt keçirmek için bayan hiçbir təfsirçi, möhtəbər təfsirçi dəlil getirmeyip, salamat təfsirçi. Benim için sahabeler bu ayan böyle başa düşmədilər. Yani bunu demek istedir ki, elə bir ki, bunlar sahabeden, sahabelerden daha çok anlayırdılar. Abu Hanifeden, Malikden, Şafiden, Ahmetden daha çok başa düşürdüler. Ona göre mühterem Müslümanlar, çalışın bidətdən çekinin. Çünki bidətlərə qovuşmaq müsəlmanlara ancaq zəifləkməkdir, haqdan uzaq düşməkdir. Ona görə ancaq biz bidətləri tərk etməklə, sünnəyə riayət etməklə ancaq Allaha yaxınlaşa biləcəyik. Onda Allah təala bizim dualarımızı qəbul edəcək, ibadətlərə qəbul olacaq, onda Allah subhanahu taala'nın köməyə gözləmək olar. Allah subhanahu taala buyurur: "Və mə ətəkumur rasul fəxuzū, və mə nəhākum anhu fəntəhū." Həşr surəsi 7-ci ayə. Yəni peyğəmbərimiz Allah təala buyurur, peyğəmbərimiz sizə nəyi deyibsə, nəyi veribsə götürün, nədən çəkindiribsə, ondan çəkinin və şişitməkdən çəkinin. Peyğəmbərinizi sevmək lazımdır, lakin həddində bu sevgiyi geri dində bidətləri gətirib çıxarmasın. Allah subhanahu taala bizə şu faydalardan etsin. Allah taala xalqımıza hidayət versin. Allah taala məscidimizin açılmağına ya Rabbi tezliyə kömək olsun. Ya Rabbi, kim məscidimizin açılmağına mani olarsa, ya Rabbi, onları cəzalandır. Ya Rab, müsəlmanlara kömək ol. Ya Rab, o müsəlmanlara ki, xəstədirlər, ya Rab, onlara şəfa ver. Ya Rab, bizi və cəmatımızı fitnədən və əhlindən qoruy. Aqulu əzə və əstəxfirullah li və ləkum və lisə iri müslümin min kül zəm. Əstəxfiru, innuhu qul, afurur, rəhim.